Dəyərli izləyicilərimiz, bu gün sizləri Xırdalan şəhərindən salamlayırıq. Xırdalan şəhərində 2-ci Milyonерlər məhəlləsi deyilən ərazidə 2 mərtəbəli, 4 otaqlı, kupçalı, çox münasib qiymətə təklif olunan həyət evimiz var. Bu arada bir haşiyə çıxmaq istəyirəm. Biz Milyonерlər məhəlləsi deyib qeyd eləyəndə şərhlərdə yazırsınız ki, Xırdalanda milyoner nə gəzir? Qardaş, buranı biz ona görə Milyonерlər məhəlləsi deyirik ki, Xırdalanda ev axtaranlar, Xırdalanı yaxşı tanıyanlar bilsinlər ki, söhbət hansı ərazidən gedir. Artıq şərhlərə ehtiyac yoxdur. Buyurub evimizlə ətraflı tanış olaq. Birinci mərtəbənin dəhlizi. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Ətraflı tanış olaq. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Evin fundamenti beton karkazdır, cütdaşla inşa edilibdir. Yerdən hündür kürsülüdür. Birinci mərtəbənin sanitar qovşağı, aksesuarlar quraşdırılıb hazırdır. İkinci mərtəbənin dəhlizi, geniş dəhlizi var. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Xırdalanda çox gözəl bir ərazidə yerləşir. Küçəsi enlidir, asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir, qazı suyu işığı daimidir, sənədi kupçadır. Qiymət 84.500 manata təklif olunur. Real müştəriyə təbii ki, qiymətdə razılıq olacaq. Və ikinci mərtəbənin sanitar qovşağı.